Lənkəran Şəhər Uşaq Gənclər İdman Məktəbinin Yunan-Roma güləşçiləri Göyçay rayonunda yeniyetmələr arasında keçirilən zona mərhələsində qüvvələrini sınayıblar. Yarışın sonunda rayonu təmsil edən idmançılardan 6-sı Respublika çempionatının final mərhələsinə vəsiqə qazanıb. Respublika çempionatına vəsiqə qazanmaq uğrunda mübarizədə 17 komanda üzrə ümumilikdə 190 idmançı iştirak edib. Zona mərhələsində Lənkəran rayonu 2002, 2003 və 2004-cü il təvəllüdlü 15 idmançı ilə təmsil olunub. Bu güləşçilərdən 32 kiloqramda Ramal Nəzərli, 35 kiloqramda Məhəmməd Şükürzadə, 53 kiloqramda İsmail Cəfərzadə, 56 kiloqramda İqrar Əzimov, hər ikisi 66 kiloqramda olan Bünyad Əskərov və Mirqasım Tahirzadə fərqlənməyə bacarıblar. Yarış bizim üçün çox uğurlu keçdi. 2 idmançımız çempion oldu. 3 idmançımız 2-ci yerə, 1 idmançımız 3-cü yerə layiq görüldü və Balakən şəhərində keçirilən Respublika birinciliyinə lisensiya qazandılar. Respublika çempionatının final mərhələsi isə aprel ayının sonlarında baş tutacaq. Hazırda güləşçilər bu yarışda da uğurlu çıxış etmək üçün ciddi hazırlıq mərhələsi keçirlər. Bizim üçün bu yarış çox əhəmiyyətlidir. Ona görə bunun Avropası ilk dəfə olaraq bunun Avropası var. Biz də var qüvvəmizlə həm idmançılar, həm məşqçilər tərəfindən demək olar gündə 2 dəfə məşqlərimiz olur ki, əsasən də idmançıların səhvləri üzərində işlənilir. İnşallah inanırıq ki, uşaqlarımız bu yarışda qələbə qazanacaqlar. Burada qalib gələcək idmançılar isə milli komandanın tərkibinə vəsiqə qazanacaqlar. Eyni zamanda Avropa çempionatında iştirak etmək şansı əldə edəcəklər. Elnur Ələkbərov, Vüsal Yaqubov, Lənkəran.